Salam əzizlər, biz sizdən son dərsimizdə Məhəmməd Füzuli və Məni Candan Usandır, Məhəmməd Füzulinin Məni Candan Usandırdı qəzəli barədə danışmışıq. Bu dərsimizdə isə Məhəmməd Füzulinin növbəti qəzəli olan Söz qəzəli barədə sizə lazımı məlumatları verəcəm. Söz qəzəli barədə ilk nəyi danışa bilərəm? Söz qəzəli bildiyimiz kimi lirik növün nümunəsidir, dövrünə görə əruz vəznində yazılmışdır. Əruz vəzninin hansı bəhrindən istifadə olunub? Əruz vəzninin rəməl bəhrində yazılıb ki, bunları da hatırlamaq lazımdır ki, hansı qəzəlimiz hansı bəhrdə olduğu vacibdir. Əruz vəzninin rəməl bəhrindən istifadə olunub söz qəzəlində. Rəməl bəhri necə bir bəhrdir? Rəməl bəhrində şeir daha çox ləngərlənə asta formada tələffüzlə deyilməlidir. Söz qəzəlinin təhlilinə keçsək ki, söz qəzəlinin içərisində hansı fikirlərə yer verilib? Söz qəzəli barədə 11-ci deyək ki, söz qəzəli sözün qiymətindən, sözün qədir qiymətindən danışır ki, şeirə insanların verdiyi dəyərdən, verilməli olacaqsa dəyərdən barədə danışılır bizim söz qəzəlimizdə. Söz qəzəlimizin birinci beytini oxusaq ki, burada qeyd olunub ki, xəlqə ağzın sirrini hər dəm qılır ishar söz, bu nə sirdir, kim olur, hər ləhzə yoxdan var söz. Burada baxır ki, xəlqdir, bunlar bilir ki, xalq söhbətindən söhbət gedir. Burada hər dəm deyəndə hər zaman daimi sözündən söhbət gedir ki, hər zaman daimi ishar sözü burada bizə aşkar etmək mənasına gəlir. Aşkar etmək bu oldu deməli hər zaman. Hər zaman bu da ki, aşkar etmək mənasına gəlir. Yəni ki, deyir ki, xalqa ağızdan çıxan sirləri hər zaman ishar edir sözlər. Yəni ki, hər zaman aşkar edir sözlər. Bu nə sirdir, kim olur? Hər ləhzə yoxdan var söz. Buradakı kim sözü çox zaman bağlayıcı olan kini əvəz edir. Olur hər ləhzə, bu da ləhzə sözü də hər ləhzə, hər vaxt mənasına gəlir. Hər vaxt məzmunu verilir. Bu nə sirdir ki, deyir, söz hər zaman yoxdan var olur. Yoxdan var olan bir sirdir. Növbəti beytimizdə görürsən ki, artıran söz qədrini sidqi ilə qədrin artırar. Sözün qədrini artırmaq üçün burada qədir sözü, qədər sözü ilə yəni uyğunluq təşkil edir. Sidq, doğruluq, dürüstlük məzmuna gəlir. Artıran söz qədrini sidqi ilə qədrini artırar. Yəni ki, sözün qədrini artırmaq istəyirsənsə, onu doğru və dürüst formada ifadə eləməlisən ki, sözün qədri, qiyməti artsın. Kim nə miqdar olsa, əhli neylər olur, miqdar söz. Kim nə miqdar olsa, kim yəni ki, nə qədər söz bilsə, nə qədər söz ehtiyatı geniş olsa, əhli neylər, əhalisi neylər, ol miqdar söz. Yəni, o qədər miqdarda sözlər ifadə eləyər. Ver sözə ehya ki, tutduqca səni xab əcəl, ehya bildirmək məzmuna gəlir, aşkar aydın etmək məzmuna gəlir. Ver ehya ki, tutduqca səni xab əcəl, xab əcəl burada, əcəl sözündən də aydın olar ki, sizə ölüm yuxusu məzmuna gəlir. Yəni ki, sizi ölüm yuxusu tutanda, yəni ki, elə sözlərdən istifadə elə ki, ölüm yuxusu tutduqda belə səni, o səni yuxudan ayılda bilsin, oyada bilsin. Edə hər saat səni, ol uyqudan bidar. Söz dediyim kimi, edə hər saat səni, ol uyqudan bidar sözü burada oyatmaq mənasına gəlir, oyaq məzmununa gələn bir sözdür. Yəni ki, elə sözlər danış ki, bu beytimizi ümumi olaraq ümumiləşdirsək, deyir ki, elə sözlər danış ki, səni ölüm yuxusu belə tutanda, o sözlər səni yuxudan oyada bilsinlər. Növbəti istirahımızda isə bir nigari əmbəriqətdir könüllər almağa, göstərər hərdəm niqabi qeybdən rüxsar söz. Burada nigari əmbəriqət gözəlin gözəl qoxusu məzmununa gələn bir sözdür. Gözəl qoxusu ilə könüllər alır, göstərər hərdəm. Hərdəm sözü isə bayaqlarda izah etdi ki, hər zaman məzmuna gəlir. Niqabi qeybdən, qeyb sözü burada qeyb mənasına gəlir. Bizim dilimizdə bildiyiniz kimi qeyb olmaq, yəni görsənməmək, bilinməmək məzmunu vardır. Niqab sözü də, yəni ki, üzbaşı atılan bir fata məzmuna gələn bir sözdür. Niqabi qeybdən rüxsar. Rüxsar nədir? Rüxsarın məzmunu üz deməkdir. Göstərər, deyir, hərdəm öz üzünü, qeybdən olan öz üzünü hərdəm göstərər. Yəni, öz sözləri ilə qeyb olan üzünü bizə göstərər məzmununa gəlir. Xazini gəncini əsrardır, hərdəm çəkər. Xazini gəncini əsrar sözünün mənası sirlər xəzinəsinin qoruqçusu məzmununa gəlir ki, xazini gəncini əsrar sirlər xəzinəsinin qoruqçusudur, hərdəm çəkər, hər zaman çəkər bunu. Rişti isharə. Rişta sözünün mənası həm tel məzmununa, həm də saf məzmununa gələ bilər ki, rişti isharə min-min göfər əsrar sözü. Yəni ki, sirlər xəzinənin qoruqçusudur, o öz sözlərini hər zaman, hər dəm, hər zaman sapların üzərinə bir indi kimi düzər məzmununa gəlir. Bu da göhfər əsrarda gizli xəzinə məzmununa gəlir.
Olmayan qəvvasi bəhri mərifət arif deyil, kimsə dəftərki bitön dir lövliyə şəhvarısız. Olmayan qəvvasi bəhri mərifət. Qəvvasi bəhri mərifət burada dənizin üzgüçüsüdür. Yəni söz dənizin üzgüçüsü məzmuna gələn bir sözdür. Arif olmaqda, yəni bir şey bilmək, anlamaq, çox gözəl anlamaq bilməsə arif olmaq, hər şeyi dərindən bilən məzmuna gəlir ki, söz dənizinin üzgüçüsü olmayan insan, qəvvas bəhri mərifət olmayan insan arif deyil. Yəni ki, arif insan kimi görmür. Sədəf tərkibi təndir. Kim sədəf tərkibidir? Kimi bayaqla dedim ki, ki məzmuna gəlir. Kim sədəf tərkibi təndir? Yəni ki, sədəfdəki sədəf bilirsiniz ki, mirvari məzmuna gələn bir məzmun gəlir. Yəni ki, həmin adam, sözü bilən adam sədəf tərkiblidir. Lövlü şəhvarına əla inci məzmuna gəlir. Növbəti və sonuncu beytimizdə gər çox istərsəm, Füzuli izzətin az et sözün, kim çox olmaqdan qılıbdır, çox əziz xar söz deyə bir misramız gəlir. Buradakı gər sözü əgər sözün əvəz edir, yəni ki, əgər çox istəsəm Füzuli izzətin az et sözün, izzət sözü hörmətin məzmuna gəlir, hörmət sözün əvəz edir, hörmət sözün məzmuna gəlir. Füzuli məsələsi, burada bizə çox zaman sual verilir ki, sonuncu beytdə müəllif özünə müradiyyət mi eləyib, yoxsa sadəcə adını mı çəkib? Söz qəzəli digər qəzəllərimizdən, məsəl üçün Məni candan usandırdı qəzəlindən, Füzulinin öz qəzəli olan Məni candan usandırdı və Nəsiminin Sığmazam qəzəlindən fərqli olaraq sonuncu beytində özünə müradiyyət eləyib və həm də ki öz adını çəkib. Amma onlarda sadəcə öz adını çəkmişdi, orada özünə müradiyyət hissəsi yox idi. Yəni ki, sonra gəlir, kim çox olmaqdan qılıbdır, çox əziz, xar söz, xar sözü, yəni ki, biabr olmaq, xar olmaq, biabr olmaq məzmuna gəlir. Yəni ki, deyir ki, ümumiləşdirsək bu beytimizdə bizə deyir ki, əgər Füzuli sözün hörmətli olmağını istəyirsənsə, onda sözlərini az et və o zaman hörmətli olacaqsan. Söz qəzəlində ümumi olaraq dediyimiz kimi söz qəzəli 7 beytdən ibarət oldu, söz qəzəli əruz bəzində oldu, rəməl bəhrində oldu, söz qəzəlində sözün qiymətindən, dəyərindən danışıldı, sözün çox danışmamaqdan, onu daha az danışaraq, onu qiymətli eləməkdən misallarımız danışıldı. İndi isə sizə Leyli və Məcnun əsəri barədə məlumatlar verəcəm. Leyli və Məcnun poyması ilə bağlı əsas məsələlərimiz bunlardırlar ki, Leyli və Məcnun poyması birinci poyma olduğu üçün, yəni ki, epik növün məhsuludur. Epik növdə vəzn olaraq, bəs hansı vəzindən istifadə olunub? Biz vəzn olaraq əruz vəzindən istifadə olunub burada. Əruz vəzinin hansı bəhrindən istifadə olunub? Əruz vəzinin həzəc bəhrindən istifadə olunub Leyli və Məcnun. Yəni ki, Füzulinin Leyli və Məcnunda. Ümumi olaraq Leyli və Məcnun bağlı bunlar deyək ki, Leyli və Məcnun ədəbiyyatımıza ilk dəfə Füzulimi gətirib, xeyr, ədəbiyyatımıza ilk dəfə Leyli və Məcnunu Nizami gətirib. Nizami bunu nəyə görə bəs Füzulinin Leyli və Məcnunu danışırıq. Nizami öz Leyli və Məcnunu fars dilində qələmə alıb. Ədəbiyyatımızda ilk Leyli və Məcnun, yəni ki, Nizaminin Leyli və Məcnunudur, amma fars dilindədir. Ana dilli Leyli və Məcnun isə Məhəmməd Füzuli qələmə almışdır. Məhəmməd Füzuli bunu 1537-ci ildə qələmə alıb. Məhəmməd Füzuli necə oldu ki, belə deyək, Leyli və Məcnun qələmə aldı. Bunu Leyli və Məcnun öz əsərin içərisində qeyd eləyib ki, əsərin əvvəlində, birinci əsər başlamazdan əvvəl Rum zərifləri ilə görüşlərindən bəhs eləyir. Yəni ki, ona Leyli və Məcnunun yazılmasını Rum zərifləri təklif eləyirlər. Rum zəriflərinin bu təklifini Füzuli bir imtihan kimi qəbul edir, yəni onların onu imtihan elədiyini göstərir. Füzuli özü Leyli və Məcnun yazmağa həvəsli miydi? O qədər də həvəsli deyildi. Nəyə görə? Çünki Füzuli Nizaminin belə Leyli və Məcnunu yazarkən əziyyət çəkdiyini qeyd edir, yəni çətin çəkdiyini qeyd edir. Bu əsər həm məzmunu fəna idi, yəni ki, məzmunu qəmli kədərli idi, həm də ki, ağır bir bəhərdə, həzəc bəhrində yazılmışdı. Bunu yenə də Məhəmməd Füzuli öz üzərinə götürdü və bəxtə müraciət edərək, onu özünə yoldaş seçərək Leyli və Məcnunu yazmağa başladı. Leyli və Məcnunu yazarkən belə bir sözdə istifadə edir ki, orada özünü, belə deyək, xoşbəxt insanları özünə siz yoldaş kimi görmür, daha çox qəm çəkməyi bacaran insanları
dəhlini özünə, yoldaş olaraq görür ki, çünki bu əsərin məzmunu dediyimiz kimi ağır bir əsərdir, hər zaman qəmli, kədərli bir məzmuna malikdir. Buna görə dərdəhlini özünə yoldaş bilir. Bir də dediyimiz kimi, məsnəvi formasını da qeyd edilir ki, bunun forması ilə bağlı. Çünki məsnəvi bilirsiniz ki, bir dəfə də qeyd edirəm ki, yəni AA, BB, CC forması məsnəvi formasına deyilir ki, Füzulinin leyli və məzmununda necə yazılıb? Məsnəvi formasında qeyd olunub. Leyli və Məcnun əsərində hansı məsələlərə əsasən toxunulur? Qadın azadlığı problemi burada özünü göstərir. Çünki Leylinin hüquqsuzluğundan danışacaq. Ümumi olaraq birinci başlayaq ki, əsərin məzmunu necə başlayır? Əsər Məcnunun anadan olması ilə başlayır ki, Məcnun anadan olma səhnələrini təsvir olur ki, bir imkanlı bir adam olur, lakin uşağı olmur. Onlar çoxlu nəzir niyaz verdikdən sonra bir uşaqları gəlir. Lakin anadan olan, yəni ki, Məcnun deyirik buna, əsl adı Qeys olur. Məcnun bu sonrakı zamanlarda olacaq. Yəni ki, deməli Məcnun öz adı nədir? Qeys olur. Bir uşaqları dünyaya gəlir ki, uşağın adını Qeys qoyurlar. Lakin uşaq dünyaya gələndə necə fəğanla doğulur, yəni ağlayaraq doğulur. Ağlamasının də bizə göstərirlər ki, o gələcəkdə başına gələcək hadisələrin indidən dərk edirdi, indidən anlayırdı ki, onun başına qəmli-qəmli hadisələr gələcək və bu hadisə ilə davam edir ki, Məcnun necə olur sakitləşir? Məcnun bir nə öz anasının, nə də öz dayısının qucağında sakitləşmir, elə daim ağlayır. Onu bir gəzməyə çıxardır öz dayısı, dayısı bir gözəl xanımın əlinə verəndə uşaq onun qucağında sakitləşir. Onun qucağında sakitləşməsinin də səbəbini necə izah edirlər ki, onun üzündə bir məhəbbət var idi, gözəlliyi var idi. Məcnun bu gözəlliyi görərək neynədi? Sakitləşdirdi və bundan sonra o uşağı saxlamağa həmin xanıma verdilər. Məcnun Leyli ilə harada tanış olurlar? Leyli ilə ilk dəfə tanışıqları məktəbdə baş verir. Yəni ki, 10 yaşına çatanda Məcnunu məktəbə qoyurlar. Deyir ki, orada qızlarla oğlanlar bir məktəbdə oxuyurdular. Bir səhv oğlan və bir səhv qız əyləşdi. Yəni ki, burada səhv sözü yanlış məzmunda deyil. Yəni ki, sıra məzmununa gəlir. Bir səhv oğlan ilə bir səhv qız, yəni bir sıra oğlan ilə bir sıra qız əyləşmişdilər. Bu gözəllərin içərisində Məcnun təkcə belə deyir, Leyli orada əsər sahibi Füzuli təkcə, yəni Leylini gözəl adlandırmır, onun ətrafındakı qızları da gözəl adlandırır. Lakin Məcnunun könlü kimə düşür? Leyliyə düşür, Leylinin də könlü Məcnunda olur. Məcnunda olur, bu barədə, belə deyək, bunların sevgi hissləri barədə məktəbdə məlumatlar yayılır və bu məlumat qızın anasına, yəni Leylinin anasına gedib çatanda anası qızını tənbih eləyir və onu daha çox, belə deyək, yüngül olmamağa dəvət eləyir. Onu atası əgər onu görərsə, ona məzəmmət eləyəcəyini bildirir və onu məktəbə qoymur və məktəbdən çıxardır. Yəni ki, bu işi kim yerinə yetirir? Anası yerinə yetirir. Onu Leylini məktəbdən çıxardan kimdir? Anası olur. Ümumi olaraq Məcnun bu hadisədən qəmlənir və kədərlənir. Məcnuna məlumat verəndə Məcnun dövrünə etiraz əlaməti olaraq səhralara çıxır. Yəni ki, öz bu dövrdə baş verən hüquqsuzluqlara narazılığını belə bir formada göstərir və səhralara düşür. Bundan sonra yəni Məcnun adlandırmamız, yəni bura qədər hələ Qeys belə deyək ki, Qeys bundan sonra əhali tərəfindən Məcnun, yəni Məcnun sözünün məzmunu dəli deməkdir. Bundan sonra onu dəli adlandırırlar ki, yəni ki, səhralara, çöllərə düşmüşdüm. Bundan sonra Məcnunun dostları olan iki nəfər barədə məlumat vermək olar ki, bunlar, belə deyək, buradan qeyd edək, Zeyd və Nofəl obrazları barədə məlumat verək. Ümumiyyətlə, əsərimizdə Zeyd, Nofəl, İbn Səlam kimi obrazlar, Məcnunun ata-anası, Leylinin ata-anası kimi obrazlar vardır ki, bizə sual düşə bilər ki, bu obrazlardan hansı mənfi planda verilib? Obrazlardan heç biri mənfi planda verilmir. Hər biri dövrün adət-ənənələrinə görə uyğunlaşan müsbət obrazlar kimi göstərirlər. Sadəcə, dediyim kimi, Zeyd və Nofəl Məcnuna yardım etmək istəyəndə olar. Əslində, Məcnunun atası da belə deyə, Məcnuna kömək eləmək istəyir, lakin onlar səhv bir yoldan kömək eləmək istəyirlər ki, məsəl üçün, əsərin özünə göstərilir ki, Məcnunu
aparır belə deyə dini ocaqlara, orada ona bu sevgini unutmağını istəyir. Məcnunsa bu sevgidən dönməyəcəyini, hətta daha çox sevgisinin artmasını Allahdan istəyir. Yəni ki, onlar onun sevgisini anlamaq əvəzinə buna daha pis baxır, sevgiyə düzgün bir məsələ kimi baxmayıb onu bu yoldan döndərməyə çalışırdılar ki, Leylinin atası da bir şərtlə qızını Məcnuna, yəni Qeysə verməyə razılaşırdı ki, Məcnun öz sevgisindən əl çəksin və düzgün yola gəlsin. Bu da alınmadığına görə bunların məsələləri uyğunlaşmırdı. Zeyd deyir ki, Nizami əsərindən fərqli olaraq burada Zeyd xətti daha qısa məzmunda verilib. Zeyd Məcnunun sırf dostu formasında göstərilir. Nofəl kim idi? Nofəl bir belə deyək, ordu başçısı, sərkərdə kim idi və Məcnuna yardım eləmək istəyirdi. Məcnuna köməkli eləsə də sonda Leylinin atasının sözlərindən sonra o da geri çəkilir və Leylinin atası ona bunu onlara haq bilməməsini göstərir. Qələbə, yəni Nofəl onların ordusunun üzərində qələbə çalandan sonra bu məsələyə görə Məcnun onu belə deyək, yolundan dönmüş kimi adlandırır. İbn Səlam kim idi? İbn Səlam obrazı İbn Səlam obrazı da dövrünə görə, yəni ki, yəni belə əsərin mənfi qəhrəmanı kimi göstərilmir. Leylini görür və aşiq olur, lakin Məcnun Leylinin atası kimi İbn Səlamın da Leylinin fikrini soruşması heç ağlından belə keçmir ki, Leylidən soruşum ki, onun Leyliyə qarşı, İbn Səlama qarşı hər hansısa bir hissləri varmı, yoxsa yox. Bunu soruşmadan İbn Səlam Leyliyə elçi göndərir. Lakin belə deyim, yenə də dediyim kimi bunu mənfi bir çalarda göstərmək olmaz, çünki bu dövrdə, yəni dövrün adət ənənələri belə idi. Ona görə də əsərdə dediyimiz kimi heç bir obrazı mənfi planda göstərə bilmərik. Ümumi olaraq Məcnun və Leyli obrazlarını bir-birindən müqayisə eləsək, Məcnun obrazı öz etirazlarında sərbəstdir. Yəni ki, sona qədər səhralara düşür və öz etirazını bildirir, geri çəkilmir. Amma Leyli obrazı hətta anasına belə etiraz eləmir. Yəni ki, öz sevgisi barədə heç bir məlumat vermir. Amma necə yaşayır? Öz içərisində bu hissləri yaşayır. Yəni ki, öz içərisində heç vaxt öz sevgisindən əl çəkmir. Bəs öz hisslərini heç bir canlıya bildirmir. Bəli, heç bir canlıya bildirmir. Yalnız bildirdiyi Leyli öz hisslərini şam, pərvanə, buluda, aya, aya bildirir. Bu barədə şam, pərvanə, buz və aya öz hisslərini bildirir. Amma heç bir canlıya dediyim kimi hətta anasına belə, yəni etiraz eləmir. Onu məktəbdən çıxardılarkən anasına da etiraz eləmir və sevgi hisslərini göstərmir. Əsərin belə Nizaminin əsərindən yenə də uyğunlaşdırsaq ki, Leyli və Məcnunun da daha çox Füzulinin Leyli və Məcnunda daha çox irfani, sufi fantezislər var nəinki Nizamidə. Bunu necə göstərə bilərik? Məsəl üçün Məcnunun dünyaya gələrkən ağlamasını, yəni ki, özünün başına gələcək kədərləri hiss etməsi bizə sufi panteistlərdir, yəni ki, onu normalda bilə bilməzdi və ya Məcnunun qarğışı nəticəsində İbn Səlamın ölməsi hissəsi var əsərin tərkibindəki Məcnun qarğış edir və bu qarğışlar İbn Səlamı tutur və Salam ölür. Bunlar hamısı necə ideyalardır? Sufi panteist ideyalardır ki, Füzulinin əsərini Leyli və Məcnunun, yəni ki, Nizaminin Leyli və Məcnunundan fərqləndirir bu hissələrimizdə. Əziz izləyicilərimiz, Məhəmməd Füzulinin söz və Leyli və Məcnun söz qəzəli və Leyli və Məcnun poeması barədə bu qədər. Gələn dərslərimizdə inşallah görüşərik. Gələn dərsimizdə sizə Məhəmməd Mirzə Fətəli Axundov barədə məlumatlar və onun əsərləri barədə məlumatlar verəcəm. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, təşəkkür edirəm sizə.